nəinki Azərbaycan hüdudları çərçivəsində, dünya miqyasında böyük hörmət qazanmış və müstəsna xidmətləri olmuş şəxsiyyətdir Heydər Əliyev. Və Heydər Əliyev həyatda nə əldə edibsə, öz biliyi, bacarığı, zəkası və fədakarlığı nəticəsində əldə edib. Və bütün dövrlərdə xalqımıza ləyaqətlə xidmət edib. Məhz onun rəhbərliyi altında Azərbaycan 70-ci illərdə ayağa qalxdı. Ən geridə qalmış müttəfiq Sovet Respublikasından ən qabaqcıl Respublikaya ucaldı. Onun rəhbərliyi altında, bax, burada Naxçıvanda Naxçıvanlar erməni işğalının qabağını ala bildilər.